Salam əziz izləyicilərimiz, gözəl xanımlar. Bir daha bizim evimizə və yeni vlogumuza xoş gəldiniz. Necəsiz əzizlərim? İnşallah ki, yaxşısınız. Həmişə də yaxşı olasınız. Bu da həfə sizi belə bir başqa bəzəkli halda qarşıladım. İstədim sizə saçımı deyim xanımlar. Saçımın rəngini göstərmək istəyirəm, bilmirəm. Anlayırsınız, buradan anlamaq olurmu? İşığın effekti necədir? Средний русый рәңкте, яғни кімсе марақланса. Və soruşarsınız ki, saçımı niyə belə qısa kəstirdim, xanımlar? Salona getdim. Bilirsiniz ki, mən bir ili gəlir ki, saçımın rəngini açmaq istəyirəm. Da, qara rəngdən daha doğrusu çıxmaq istəyirəm. Baxın, belə rəngləri istəyirəm. Mən sırf da belə ağappaq, belə sarı o rəngləri istəmirəm. Öz saç rəngim, baxın, belə idi. Ona görə belə istəyirəm olsun. Və ona görə saçlarım uclarında çox hissəsi belə hardasa baxın bu qədər qara saçlar idi. Xahiş etdim ustadan ki, yəni elə kəssin ki, elə kəsim etsin ki, o qaralar hamısı getsinlər. Ona görə belə qısa alındı. Amma elə pis də alınmadı. Əslində mən kara istəyirdim, amma bu karadan da belə qısa-qısa oldu da. Bura, bu hissləri belə rvanka kimi oldu. Hə, belə bankamı gətirdim ki, telefonu ona keçirdim, danışım. Amma belə durdum ki, bu pəncərəni biraz işıqlı da saçımın rəngini sizin üçün göstərmək. Bəzən xanımlar olurdu. Yazırdı ki, saçımın rəngi yaraşmır. Sadəcə olaraq mən daha açıq rəngdən istifadə edirdim ki, saçımın rəngi tez açılsın da, yəni açılsın. Amma istifadə etmək istəyəcəyim rəng hələ ki, bu rəngdir, bu rəngi bəyənirəm. Bilmirəm, indi sonra fikrim dəyişər, dəyişməz. Hə, belə əzizlərim, saçım barədə dedim, bunu deyim. Bu telefonlara keçirdim, adamın qolu yorulur belənçi. Hə, əzizlərim, telefonu yerləşdirdim və buradan bir balaca izləyicimiz var. Anası yorum yazmışdı və söz verdim ki, növbəti çəkiliş hansı olsa, onda da salam deyəcəm. Buradan Əsra qızıma salam deyirəm. Xala səni çoxlu çoxlu öpür, gözəl balam. Rəvan da səni öpür. Sadəcə olaraq Rəvan indi gəlib burada çəkilişdə iştirak edə bilməz. Rəvan orada uzanıbdır, telefonunu da açmışıq. Pəncərəni də qoşmuşuq ki, sərin olsun. Yaxşıdır, nə var? Mən salondan gəldim. Nura deyirəm, amma elə bir kondisioner işləmir. İstilik vururdu. Yox, yaxşıdır. Hə, əzizlərim, deməli belə. Əsra qızımı çoxlu-çoxlu öpürəm. Allah ona can sağlığı versin. Allah atasını, anasını sevindirsin. Onun tərəfdən əziz bacım, çox sağ olun ki, izləyirsiniz, yorum yazırsınız. Hətta evladınız da izləyir. Və ümumiyyətlə, bütün mələk balaları Allahdan şəfa diləyirəm. Allah hər birinə şəfa versin. Yəni, biz valideyn olaraq əlimizdən gələni edirik, amma təbii ki, möcüzə Allaha məxsusdur. Allah nə istəsə, möcüzə etsə edər. Necə məsləhət görübsə, bizi necə sevibsə, nə dərəcədə bizi sevirsə, o dərəcədə bizi mükafatlandırır bu övladlarla. Qurban olduğum hər bir ailəyə onu təbii ki, verməz. Hər bir ailəyə dözümlü, iradəli, bilir ki, hansı ata-ana onun qayğısını çəkəcək, məncə o ailələrə verir. Çünki hər kəs elə uşaqlara baxa bilməz. Çünki ətrafdan mənə də çox məsləhətlər olurdu. Amma onların hamısına rəğmən mən heç vaxt övladımdan keçməmişəm, keçmərəm də, çünki o mənim canımdır, can parçamdır. Hə, belə. Və Allah bütün Allahdan şəfa gözləyən balalarımıza şəfa versin. Artıq videonun da başlığından anladığınız kimi, bugün mənim anamın ad günüdür. Bilirəm, çox təbriklər yazacaqsınız. Çünki hələ bugün də qısa video paylaşdım. Short bölümündə çox təbriklər yazdınız. Allah hər birinizdən razı olsun. Çox sağ olun. Allah bütün həyatda olan böyüklərimizə can sağlığı versin. Dünyasını dəyişənlərdən Allah məkanını cənnət etsin. Belə əzizlərim, anamın da bugün ad günüdür. Allahıma çox şükürlüyəm ki, mənim anamdır, bizim anamızdır. Nə bilim, anadan həmişə danışanda, mama həmişə ağlıma gələndə, ad günü olanda, nəsə olanda, bilmirəm, niyəsə belə qəlbəm doluram, ürəyimmi dolur, gözümmi dolur. Çünki mənim anam düzdür, hər kəsin anası özünə görə anadır. Təbii ki, hər birimiz anayıq. Hamımız uşaqlarımız üçün mücadilə edirik, onları böyütməklə məşğul oluq. Onların geyimi, sağlamlığı, yeməyi, məktəbi, hər bir şeyi onları təmin etmək istəyirik və hər evlad üçün öz anası müqəddəsdir. Öz anasının, hər kəs öz anasının qayğısını görür. Hamı deyir ki, mənim anam hamıdan, bütün analardan yaxşıdır, amma təbii ki, elə deyil. Hər kəsin anası özünə əzizdir, şirindir. Zəhmət keçdi onun gözündəki, yəni mənim anam belədir.
Heç kəs, hər uşaq elə gəlir ki, onun anasının artıq heç kəsi belə zəhmətkeş ola bilməz. Allah bütün analarımıza can sağlığı versin. Allah onlara uzun ömür versin, sağlam can versin, sağlıqla yaşasınlar. Həyatda olanlara Allah can sağlığı versin. Yenə deyirəm, dünyasını dəyişənlər Allah məkanını cənnət etsin. Bütün analar dediyim kimi övladı üçün mücadilə edir, amma bizim anamız gözümüzün önündə, yəni bütün qohumlara, bütün bacı qardaşına analıq edibdir. Yəni həyatını belə deyim, öz üçün yaşamayıbdır. Necə ki hər ana övladına yanaşar, mənim anam da, atam da bacı qardaşlarına, yəni elə yanaşıblar onların həyatına. Məsəl üçün bizə baxanda yazırsınız ki, necə mehribansız, necə mehriban bacı qardaşsız da bizim üçün. Yəni mən elə gəlir ki, hər kəs eləncidir. Mən yəni elə görmüşəm ki, yəni bacı qardaş necə ola bilər ki, bundan artıq, amma indi həyatda eşidirəm ki, Allah uzaq eləsin. Hətta mülk üstündə av edən bacı qardaşları olur, nə bilim, hər cür bacı qardaşlar olur. Hansısa anasına baxmır, o birilər ona düşmən kəsirlər. Hər cür ailələr gördükdə, yəni biz, yəni yaşım da az deyil, görürəm ki, hər cür insanlar var. Yəni amma bizim anamız da öz bacı qardaşlara necə mehriban olubsa, biz onları görmüşük, necə onların həyatını qurubdun. Yəni ata-ana evladına elədiyini mənim anam, misal üçün anam da, atam da bacı qardaşlarına eləyib. Misal üçün biz bacı qardaşda, Allah uzaq eləsin, elə bir heç birimizdə həyatda problem olmayıb ki, hansınızsa ailəmizdə nəsə problem olsun, gedək aynan, illə o bir bacımızın ya qardaşımızın üstünə tökülək belə, yəni çətin həyatımız olmayıb da, elə bir şeylə bizim həyatda baş verməyibdir. Amma mənim anamın, misal üçün bacı qardaşında olan bax elə problemləri görmüşük, yəni onların hamısının altından, hamısına mənim anam dayaq olub, kömək olubdur. Yəni həyatını demək istəyirəm, belə fəda edib xanımlar, özü üçün heç yaşamayıbdır da, belə deyərdik. Ya bizim üçün də, misal üçün, ayrıca bir dərs keçməyib ki, ay təmizliyi belə etmək lazımdır, yeməyi belə pişirmək lazımdır, paltarı belə yumaq lazımdır. Biz sadəcə olaraq kənardan müşahidə edib, yəni bildiyimizi öyrənmişik, götürmüşük və bu mehribanlıq da bir bacı qardaş istəyidir, təbii ki, ata-anadan gəlir, həm genlə gələn bir haldır, həm də ki, elə görmüşük xanımlar. Deyiləri, misal üçün, gəlin qaynanaya pis olur. Çünki yəqin evdə elə görübdür. Amma mən anamdan nələr görmüşəm, biz nələr görmüşük, biz öz elə də davam edirik. Allah bütün analarımıza elə dərəkə versin, elə anaları olsunlar ki, çox belə necə deyim, gözəl övladlar tərbiyə etsinlər cəmiyyətə. İnşallah ki, mən də elə analardan biri olaram. İnşallah bizim də uşaqlarımız böyüyəndə bizim başımızı uca edərlər. İndi hələ deyə bilmərik, bilmirik. Həyatda nələr ola bilər. Heç kim həyatda heç nədən sığortalanmayıbdır. İnşallah, amma hər şeyin ən yaxşısına ümid eləyək xanımlar. Belə anamı bir daha öpürəm. Mən anamla, bir də rəvandan o qədər danışaram. Mənim ən həyatda istədiyim yeganə belə canım, nəfəsim anamdır. Anamın sayəsində bəlkə də mənim ailəmdə var. Yəni demirəm, misal üçün Raf bizi atardı ya nəsə, elə o dərəcədə yoxsa da coraq bilmirəm, bəlkə də mənim sağlığımda nəsə problem ola bilərdi ya Rafun, yəni anam bizə çox dəstək olub, Rəvanla bağlı çox çətin günlərimiz olub, yəni anam olmasa bəlkə də hər şey indi olduğu kimi olmazdı. Yəni mən anama hər bir şeydə borcluyam, heç vaxt anamın haqqını ödəyə bilmərəm, heç vaxt. Yəni həm mənim qayağımı çəkib, həm, yəni artıq özümüz bilirik, yəni biz ailə olaraq bilirik mənim anam nə boyda yüklər qaldırıbdı və Allahıma min şükür edirəm ki, onların qarşılığında, yəni onun ən azından tərif kimi demirəm özümüzü, yəni başını aşağı edəcək evladlar olmadı, hərəmiz özümüz üçün belə yaşayırıq, dolanırıq, heç kimə bir əziyyətimiz, çətinliyimiz, sıxıntı vermirik heç kəsə. Yəni hər valideynə arz edərəm ki, indi demirəm, biz lap belə idealıqda, yəni özümüzə görə, öz ailəmiz, ətrafımız bizləri tanıyır. Allah bütün valideynlərə elə evladlar versin ki, onların başını uca etsinlər. Ən azından uca etməsələr də, ən azından başlarını da aşağı etməsinlər. Belə, anam mənim üçün müqəddəsdir, anam mənim üçün hər şeydir. Anamın adını çəkəndə mən doluram, bilmirəm niyə. Çünki anamın yaşadığı həyat gözümün önündən həmişə keçir. Anam nələrdən keçib, kimlərə görə nələrdən keçib. Allah anama can sağlığı versin və onun mükafatı odur ki, onu canından, qəlbindən çox istəyən övladları var, əzizləri var, bacıları var, qardaşları var. İndi Allaha qurban olum. Düzdür, Allahım atamı tez aldı. Yəni, atam bu dünyadan tez getdi, anamı tək qoydu. Amma şükürlər olsun ki, mənim o cür qardaşım var. Anama hər şeyin ən gözəlini yaşadır. Mənim anam hər bir şeyin ən gözəlini yaşadır. Allah ona görə həmişə deyirəm, Allah anamı da, qardaşımı da min budaq eləsin.
Belə əzizlərim, mən ailəmi çox istəyirəm. Bilmirəm, bəlkə kiməsə ağır gələr söhbətim. Nə bilim, bəzən olur da hər cür insanlar gəlir, yorum yazırlar ki, elə özündənmi danışdın və yaxud ailəndənmi danışdın? Düzdür, mən tez-tez danışmıram. Amma bəzən hər insan eyni deyildir, hər izləyici eyni deyil. Hər kəs də öz qəlbi kimi eşidir, dinləyir. Qəlbi necədirsə, ona o sözlər elə təsir edir. Belə. Allah bütün ailələri qorusun, bütün analara can sağlığı versin, atalara can sağlığı versin. Allah bütün sizin də, hamımızın ətrafınızda hansı ki istədikləriniz var, əzizləriniz var, Allah onlara can sağlığı, uzun ömür versin. Həmişə mehriban olasınız, həmişə ürəyiniz əzizlərinizdən belə rahat olsun, arxayın olsun, arxanız olsun, ailəniz olsun. Allah onu hamıya arzu edirəm təbii ki. Belə şükür olsun, ailəmiz də yaxşıdır, öz tərəfimdə, Rafın qohumları da, hamımız mehribanıq. Heç birimizin aramızda nəyəsə çəkişəcəyimiz bir mövzu yoxdur ki, nəsə kimdəsə nəsə var, onda var, məndə yox və hətta olmayana biz bir-birimiz yığışıb dəstək olur ki, onda da olsun. Yəni bizim ailəmiz belə ailədir, əzizlərim. Allah hər kəsə mehriban ailə nəsib etsin. Bir Allahdan onu istəyərdim ki, əgər belə bir imkan olsaydı, bir dənə mən ömrümdən anama ömür payı verərdim, elə bir şey olsaydı. Çünki anamın həyatda olmağı mənim üçün hər şeydən önəmlidir. Mən həyatda olmayım, amma anam olsun. Belə əzizlərim, Allah hər birinizi var etsin ki, izləyəcəksiniz, indi biz gedəcəyik. Yəni, qardaşım, hə, mən onu da deyim ki, təklif etdim ki, bizim evdə yığışaq istəyirsinizsə, həyat evi deyil. Ya mama gəldə oturaq, sonra çıxaq, misal üçün, orada park var. Park da elə şey, tort kəsək, qardaşım icazə vermədi ki, yox. Gedək restorana, rahat oturaq, heç kəs nə pişirməsin, nə düşürməsin, anam da, bacılarım da, hamımız oturaq istirahat edək, gözəl vaxt keçirdək. Sadəcə olaraq canı sağ olsun, biraz mən rəvana görə narahatam ki, bilmirəm, rəvan nətər olacaqdır, rahat olacaqmı? Əsas mənə rəvanı rahatlığıdır, öz rahatlığım yox, rəvanı rahatlığıdır. Nə bilim, deyir, birinci gündür restoranlarda elə çox adamlar olmur, adətən 6-cı və bazar günü adam çox olur. Birinci gündür bəki adam, yəni günki az olar, elə özümüz olarıq. Belə, inşallah rəvanda rahat olar, sakit olar. Belə əzizlərim, Allah hər birinizi var etsin, məni dinlədiniz. Siz mənim bir ailəm, siz mənlə bir ki, sizinlə danışmağa özümü borclu bilirəm. Çox vaxt mən mətbəxtə çəkiliş edirəm, çox elə danışmağa, həqiqətən, çox elə dərinliyə girməyi sevmirəm, amma bu mənim özəl günümdür, mənim anamın ad günüdür. Mən anamla çox danışaram, oturub kitab yazaram. Allah hər birinizi, yenə deyirəm, analarınızın canını sağ eləsin, mehriban eləsin hər zaman. Analarınızın qədrini bilin, hər cür evlatlar da görürük. Analarınızın heç vaxt xətrinə dəyməyin. Nə desələr, çünki onlar bizi istəyib deyirlər, istəməsələr deməzlər və anadan artıq heç kəsi, heç kəs istəməz. Heç bir rəfiqə, dost, bacı, hamısı yenə ola bilər, amma ananın yerini heç kəs əvəz edə bilməz. Allah bütün analarımızı qorusun, əzizlərim. Belə. Biz evdən çıxanda geyimlərimi də bilmirəm, belə çəkim yoxsa eynimə giyinəndə çəkim. Yeni paltar aldım belə yay üçün, amma dedim, elə restorana da uyğundur. Geyinmək olar, yəni belə don falan geyinmək istəmədim. Belə sadə şalvar kofta almışam, onları geyinəcəm xanımlar. Belə əzizlərim, çox danışdım. Bilirəm, inşallah. Bilirəm ki, sevərək izləyənləri yormuram. Sevərək izləyənlər, sevərək izləyirlər. Giyinib, so. Gərginlik anı başlayıb. Anıya bax. Draf kalaskasını yerləşdirir maşına xanımla. Birazdan çıxırıq, inşallah. Kondisioneri söndürüm. İstəmir söndürmək. Yayda da kondisioneri sevir. Kondisioneri yandırın. Yanır. Eşitmirsən səsini ata. Sənə qurban olsun, ana. Gedək, nəniyə gedərik biz? Nənəsidir, rəvan gəlsin, ay Allah. Gedək nəniyə, nənə nə deyəcək? Rəvan xoş gəlibdi, rəvan xoş gəlibdi, balam xoş gəlibdi, ürəyim xoş gəlibdi. Hə, rəvaşqa, bəzəlmiş əmiyi xalalar, nənələr. Di görək, rəvan restoranda necə olacaq? Prosto oturmaqdan yorular, rəvan hər çox otura bilmir axı. Rəvana bir divan təşkil eləyərik, orada uzanır. Hə? Ha, bax, maşın deyək ki, bütün yolu bax, elə eləyir, baxın, xanımlar. Bax, elə eləyir bütün yolu. Bilmirəm, o nədir. Bilmirəm, o nədir. Əlbət elə tutma. Getdik, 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 getdik. Ay, Allah, baxın, belə özünü əldən salır özünü, baxın, belə. Bax, belə özünü əldən salır. Ona görə kondisioneri qoşmuşam ki, tərrəməsin. Onsuz da təri, bilir cins paltarını giyindi, xalalar. Bu cins şalvarın köynəyi də var, sarıçka altında ax köynəyi də var. Prosta dedim, qoy təzə köynək giyinsin.
siftəsini ilkini giyinsin. Av gününü giyinsin. Sinə qurban olur. Özümlə paltar da yenə götürdüm. Ola bilər, hər şey ola bilər. Nə başqa? Sinə qurban olum sevinir. Allah sevincinə qurban olum bunun. Allah. Allah sevincinə qurban olum bunun. Allah. Biz gəldik. Gəldim. Şəmsiyə burdadır. Hələ könüb gəlməyibdi. Mamıçkamı da çəkim. Bu Nuray. Hədi. Qaçma. Bu da mənim həyatımın mənası uşaqlarımdır. Bu da bizim imeniyyətçamızdır. Bu da mənim canım anamdır. Güzəlimdir, həyatımdır, nəfəsimdir. Allah bütün anaları var eləsin. Mənimkində hamısının içində. Güzəlim. Burada da bilirsiniz kim var. Ana Revanla qalıb belə. İndi Rafta kalaskanı qoşub gətirir. Revan, necəsən? Ana, kim bizə gəlir? Stolumuz da çəkək. Nuruçka, Əsmuşka, gəlin görün. Belə düşəyək, belə. Ay, krasabitsi. Cəsur da bana, cəsur. Bu da cəsur. Bu da Rav kalaskasında. Salam, Əsmu. Hər fəbul fürsət əlimə düşməkdə cəsur. Rav, çəkək də onu da. Bu da bizim masa. Gözəlimdir, mənim gözəlim. İliseva, İlikönülka. Xalalar hanı? Əsma xalaları. Əsma xalaları. Dayısı buradadır. Əli gəlmədi, qızlar gəlir. Hə, gəlsinlər. Hə, heç restoran deməmişəm, orqanik neftçilərdə, məscidin yanında. Belə balaca bir uyutlu restorandır. Padrevanın yanına, öz güşəsinə, uy, sizə qurban olun. Patansın, cıqanku? Deyirəm, cıqanku, patansın, cəsur. Reva, necəsən? Mama. Buradan paparazzi çəkir, gizlin çəkiliş. İlahə. Salam. Seva, Əsəd çıxa bilmədi maşından. Elə balaca həyətləri də var. Esi! Salam, mələkələr. Sinə xala qurban gözəlim. Səndən gözəl ola bilmərəm ki. Hoş gəldin. Deyir, mağarısınız, telefonu gördünüzünü yığışdırdı. Mən geçəkdir bələ. Heç mən səndən görüşmərəm, qubdən səni çəkim. Şirinim. Canım. Bu da mamanın... Kürəkən deyirlər, nə deyirlər, yeznə deyirlər. Bu Sevanın həyat yoldaşı, bu Könünün həyat yoldaşı. Bu Sevanın gözəlləri. Bu mənim krasavçıqım. Buraları çəkirəm. İki şəhətli balaca. Baxın, zapravka var burada. Hansıdır? Bilmirəm. İçəridə de keçin içəri. Hə, keçin. Anar gildi də, hə. Keçin, Könül gildi odadır, keçin. Hə, hə. Gəliblər də uşa. Mən sizə qurban olum. Aha, hamısı, hamısı qaçdı, sizə qurban olum.
Bir dənə Aydan gil qaldı da, Şəmi. Aydan xalda qaldı da. Hə, sonra xala da gələcək. Gəlisi keç, sən arxanca da mən keçirəm, ora keçirəm. Hə, sən bura gəldin, Şəmi? Hə. Sizin də nə gedin? Hə, olan doldurasınız. Yerə gedin, orada. Hamı öpüb mənim balamın üzü qıpqırmızı idi. İlk təbrikdən başlamaq istəyirdim. Xahiş edirəm, diqqətiniz məndə olsun, öncələrin qonaqlarınız. Alqıca da hazır olasınız. Yəni ki, yəni, gözəl bir alqıca hazırlıqlı olun. Çünki bugün özəl və gözəl bir gün qeyd olur. Hazırsınız yəni ki. Bugün Nazilə xanımın doğum günü bir gözəl alqış gəlsin. Təbii ki, Nazilə xanım oradadır. Anladın mı Nazilə xanım? Mama, dur, səni soruşur. Nazilə xanım, siz sürürüz. Ay, maşallah. Allah mübarə eləsin, təbii ki, deyilir. Var olasınız, həyatınız da olsun işini. Günlər üçün tərəfət olsun inşallah. Təbii ki, Aleyküm Esselamın, Aleyküm Rəhbəliyyəbuna bir daha doğum gününden sürdüğünü sizi səmimi gəlirlər, təbii ki, deyilir. Çok sağ ol. Allah'ın nəzərindən həksi olmayasın inşallah. Gəlsin bu Nazirə xanımın şərəfinə. Allah sizi var edəsin inşallah. Var olasınız, həmişə Allahın nəzərində olasınız. Hürmətli dəyərli qonaqlarımız, yeni gələn Hüşəm sənin bacılarıdır. Bu da daimi yoldaşıdır. Hoş geldin. Çok sağ ol.
xoşuna gələn mahnı onda sakit olur. Deyək ki, Rex mahnısını da xoşlayıram. O da dayımdır, dayım. Sənə həyatım qurban, balam restoranda nə edir? Videodur, istəyirsiniz mi? Videodur, şəkil də çəkim. Dur, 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 mən çəkirəm, dur, oyna. Dur, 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 dur. Я тебе о любви говорил. День рождения, день рождения, я дарил тебе цветы. День рождения, день рождения, будем вместе любить. День рождения, день рождения, разговор там целиком. День рождения, иди свадьба, буду я всегда с тобой. День рождения, иди свадьба, буду я всегда с тобой. Я тебе в один день замечательный. Полюбили свое сердце на дом. День рождения, день рождения, я дарю тебе цветы. День рождения, день рождения, будем вместе я любить. День рождения, день рождения, разговор танцует. День рождения, иди свадьба, буду я всегда с тобой. День рождения, иди свадьба, буду я всегда с тобой. Ха-ха-ха-ха! Поцелую я тебя, дорогая, ты любимая. Рассказывай,
Yeah.
Ağlayır, balaca uşaq var orada, Rəvan. Gəlin, Rəvana kebab verək. Hə, yedizdirim, hay. Thank you.
Ay maşallah, Allah saklasın, Allah saklasın. Maşallah, amin, maşallah, maşallah, kızına maşallah. Musikilerimiz devam ediyor. Hayız geldi, uçtu gitti kuşlar. Hazirə xanım, xahiş edirəm sizdən bir dənə gəlin mərkəzə. Səhvkarınız adına edir, üzr istəyirəm. Yeganə xanım, hə? Yeganə xanım, artıq, siz buradasınız. Siz də gəlin zəhmət olmasa ortaya. Xanımlar, siz də zəhmət olmasa, gəlin bu iki səhvkarımızı dairəyə alın. Xanımlar da ona görə mən rahat deyirəm. Hazirə xanım, xahiş edirəm. Sizə gələn, nə zəhmət olmasa, hamımız dairəyə alaq. O iki səbəbkarımızı. Siz niyə burada oturmuşsunuz? Siz də gələn qoşulunuz. Aa, qədərdə oturub baxış. Hə, deməli, hamımız bir yerdə, buna deyirlər, biliyirək siz. Orada bağlar var. Gelsinler, gelsinler buraya. Gelin, gelin buraya, gelin.
Peş olsa can emeği. Ben de sana vurmam. Gel. Sakası var Zehra Hanım. Nasıl? Kalkıp bana sorunca. Sakası bir sen kızın kendine sakastı. Ne manası bu? Tanıdın sen. Boş. Ne kişiye kız kaptın Ayşe mi? Neşin'in kızı Ayşe mi? Ama oyun ha. Oyun o zaman hadi. Ne zamanlar bir dedi? Ay öyle baba ne cedi. Ha sen de mi oynuyorsun? Hoş geldin ay öyle. Zehra'nın siparişini aktarır. Bir mahnı yoktu. Bir mahnı yoktu Zehra'nın bizi buraya getirdi. Tapa bilmedi. Oğlan Revanların mahnılarını beğenmedi Revan. Revanın sümüğüne düşmedi bunların mahnısı. İndi geçek mahnı oxuyorlar bana sen için. Aa, tortlar gelip. Tortların da şekilini çekelim. Aa, mahnı düşürsün. Gelin, gelin. Siz başlasınız. Siz başlasınız. Gelin, gelin. Bir de kısaca, ben qeydeləmədim. Allah saxlasın, Allah saxlasın, Allah bəd nəzərdən qorusun.
Anlamazlar, görünce durmuyor kan damarlar. Gelsek ellerimi yansa baştan biraz daha öpsen şu bal yanaklar. Dinlettin boynum bükük şarkılar. Спасибо, от души. Şimdi bu boynulum gedek revan daha. Ay revan gedek atamsan. Gedek da ne kadar. Nenine savunlaş. Nenine savunlaş geri yat. Ha yaxşı. Bir dən bu da sumkamız bizim. Siz ol götürdüm. Dəsmalını da verim ama sumkanın içine bu revan dəsmalını mı al. Ay sağ ol, ay sağ ol. Siz ol. Anar biz gedirik atam. Biz gedək, maşınımız gəlib. Hə, taksi gəldi, hə. Hər şey üçün çox sağ olun. Allah var eləsin, can sağlığı versin. Sağ ol ayanlar. Gözəl gün üçün çox sağ ol. Aydaş sağ olun. Hə, hamı tərridir. Qəşəng vaxt keçirdik. Çox sağ olun ayanlar. Balalarımın toyunda. Sağ ol, yeğiş öpürəm. Hə, gedirik üçün. Maşınımız gəlib. Sağ olun. Əsəd sağ ol. Rəşad könül sağ olun. Gedək Rəvazqa. Qub qızların şəkilini çəkim mən. Sevə çəkirsən sən. Hə, çək, mən atarsan da Sevqa. Ay, isti deyə bura içəri sərin idi. Dur, cəsur, dur. Sənsiz niyə? Durmur, nə şəkilə, nə videoya gücünə çəkirəm. Cəsur, yaxın dur ilahəyə. Aranızda məsafə var da. Mama, Nurayla Cəsurla birdir. Cəsur, nə ilə dur Nurayla? Nə ilə Nurayla dur? Sevə çək olar bacı sənə qurban, atarsan mənə. Mama, mənə baxma, ora bax, mən video çəkirəm. Yaxşı ki, görüşdüyüz. Arada mama gilə gələrik, vaxt edib gələrik, gələrsən. Su? Getdik. Sağ ol, bir sənə qurban, sağ ol.
Mama, öpüşmürəm, sağ ol, qurban olum. Həmişə Allah sənə can sağlığı versin. Həmişə gözəl günlərimizə yığışaq, mama. Gələsiz də var. Gələcəm, qoy biraz keçdin, gələrik sizə. Get.